Göytəpə sərhəd dəstəsinin yardımlının Daşkənd kəndi yaxınlığındakı sərhəd zastavasının xidməti ərazisində iki naməlum şəxsin dövlət sərhədini pozaraq ölkəyə gəlməyə cəhd etməsi müşahidə olunub. Sərhəd zastavası dayan əmri verməsinə baxmayaraq, sərhəd pozucuları əmrə tabi olmayaraq sərhəd naryadına odlu silahdan atəş açıb. Onlar əlində olan iki ədəd bağlamanı ataraq hadisə yerindən geriyə qaçmağa çalışıb. Sərhəd pozucularına qarşı silah tətbiq olunaraq onlardan biri zərərsizləşdirilib. Hazırda həmin sərhəd pozucusunun şəxsiyyətinin müəyyənləşdirilməsi üzrə tədbirlər görülür. Digər sərhəd pozucusunun axtarışı üzrə daxili işlər orqanları ilə birgə tədbirlər həyata keçirilir. Hadisə yerində aşkarlanmış 2 ədəd bağlamada 4270 ədəd müxtəlif markalı siqaret qutusunun olduğu müəyyən edilib. Hadisə barədə İran tərəfi məlumatlandırılıb, Dövlət Sərhəd Xidmətinin rəhbər vəzifəli zabitləri hadisə yerinə ezam olunub.